Bizim növbəmiz bitti. Sırada isə sosial şəbəkələrdə artıq fenomenə çevrilən ifaçılar var. Əvvəlcə Nuray Məhərov, Aysim Əliyev və Dilman Həsənovu dinləyəcəyik. Təşəkkür edirik. Əvvəlcədən bunu planlaşdırmışdınız ki, bax sosial şəbəkə vasitəsilə yəni ifalarınızı təqdim eləsəz tamaşaçılara, sizi izləyənlərə bax belə rekord qırarsınız. Yox idi. Sadəcə mahnılarımızı və ifalarımızı yəni hər kəsin duymasını istəyərəkdən sosial şəbəkəyə yönəldi fikirlərimiz. Həm sosial şəbəkə bugün çox aktual bir ən yaxşı vasitədir. Ən yaxşı vasitədir. Mən sizə üçün efirdən çox sosial şəbəkəyə daha çox müraciət edirlər. Və xırda bir nüansı izləyicilərimiz çatdırmaq istəyirəm ki, indi hal-hazırda dinləyəcəyiniz ifaların hər biri canlıdır. Zövq alın, dinləyin. Buyurun. Buyurun. İllərlə yaşatdım dəli sevda ürəyimdə Bir sevgi coşub çağladı dərya ürəyimdə Qəbr evinə gedincən yaşayar ta ürəyimdə Ölməz bu məhəbbət, ölə bilməz, ölə bilməz Ölməz bu məhəbbət, ölə bilməz, ölə bilməz Dilləndirər ağım dağı sənsiz, daşı sənsiz Qəmdən yanaram göynə Sən nə bilirsən, axı canan Şam tək məni yandırmadadır ateşi hicran Hər kim ki əgər olmasa dərdəli o insan Dərdəlinin alın bilə bilməz, bilə bilməz Ölməz bu məhəbbət, ölə bilməz
Ölmez bu məhəbbət, ölə bilməz, ölə bilməz. Ölmez bu məhəbbət, ölə bilməz, ölə bilməz. Təşəkkürlərimizi bildiririk bu möhtəşəm ifalara görə. Həm çox sağ olun, dəvətinizi qəbul elədiniz. Və sizdən zəhmət olmasa sonuncu ifanı da eşidək. Artıq vaxtımız azdır, yoxsa biz istəyərdik ki, sizinlə burada... Sizə uğurlar arzuluyuruq fəaliyyətinizdə. Bax, bu efiriniz davamlı olsun, axarıncı olsun. İnkişaf eləyəsiniz və daim uğurlar sizinlə bərabər olsun. Təşəkkür edirik. Derman yok, inan bir nefesli, ne bir avuntu, ne de biraz ümit. Ne yaptın bana, nedir bu sessizlik? İçimde bir şey acıyor, sen gelince aklım.